Qəbirlər bir elin obanın, bir məmləkətin, bir xalqın ruhunun ant yeri, pənah yeri və məskunlaşdığı ən müqəddəs məkandır. Lakin müqəddəsliyi anlamayan və hələ də məskunlaşa bilməyən ermənilər bizim qəbirlərimizə də əl uzadırlar. Bir erməni jurnalisti Qərbi Azərbaycanın Loru Pəmbək mahalının Saral kəndindəki qəbristanlıqdan yazıb. Bu jurnalist bir neçə beynəlxalq mükafata layiq görülən Pəmbək mahalının Qarakilsə şəhərində çalışan jurnalist Naira Bulqadaryandır. O yazmış olduğu məqaləsində Qərbi Azərbaycandakı qəbirlərə toxunub. Ermənistan, Azərbaycan qəbirləri. Ermənistan hökumətinin Azərbaycan qəbristanlıqlarının bərpası üçün heç bir vəsaiti yoxdur. Çünki hökumətin fikrincə, onlar tarixi və mədəni dəyəri təmsil etmir. 104 yaşında dünyasını dəyişən ana qız Əliyevanın məzarı Ermənistanın Lori rayonunun Saral kəndinin unudulmuş qəbristanlığındadır. Qəbir daşında belə yazılmışdır. Əliyeva ana qız Məmməd qızı. 1880-1984-cü il. Ana qız nənənin nəvəsi şahid olaraq olanları belə xatırlayır. Mənim nənəm Əliyeva ana qız Məmməd qızı. Məmməd qızı 1984-cü ildə rəhmətə gedib. Həm onun dəfn mərasimində özüm şəxsən ailəmizlə və kənd cəmaatına bir yerdə iştirak etmişik. Nənəm ana qız hardasa 100 ildən çox yaşadı. Yəni onun mən öz tariximdən onun rəhmətə gedənə qədər bir yerdə yaşamışdı. Yəni mən neçə yaşım oldu? 26, hardasa 27 yaşım olub. Ana qız nənənin hamısı oğlu, nəvələri, nəticələridir. Bunlar hamısı bunun əksəriyyəti onun vaxtında, onun zəhmətinlə böyümüş insanlardır, böyümüş övladlardır. Bizim kənddə bir neçə qəbristanlıq olub, köhnə qəbristanlıq var. Orada yeni qəbristanlıq salınıb, dağ ətəyində, yaşıllıqda yeni qəbristanlıq salınıb, orada dəfn eləmişik. Ermənilər tərəfindən, onlar bizə müəyyən şəkillər göndəriblər, şəkilçilər göndəriblər və biz orada bizim qəbristanlıqların nə günə düşməsini görəndə ürək ağrısı keçirmişik. Qəbir daşları hamısı dağılıb. Baş daşındakı üzərinə vurulmuş şəkillər, xatirə şəkillərin hamısı qırılıb dağılmışdır. Bizim orada o kənd böyük bir sakin, 300-ə yaxın, 350-yə yaxın ailə yaşayırdı. Yəni bizim orada kəndin qəbirsanlığı qədimi olub. Orada bütün qəbir daşlarının üzərində ərəb dillərində, o vaxt yəni bizim dillərdə yox, gedirdi yorə baxanda ziyarət edində, ərəb dillərində yazılar var idi, hamısı köhnə yazılar idi. Birinci kəndin çıxacağında bir xırda qəbirsanlığı olub ilkin, sonra kənd qutarandan sonra böyük bir qəbirsanlığı olub. Yəni bu qəbirsanlıqların hamısını bu mənfur ermənilər bulduzerlə, ekspatorla çürüyüb tökmüşdülər hamısını. Yəni bunları özüm öz gözümlə şahid olmuşam. Naira Bulqadaryan bu məqaləsində Ermənistan siyasi rəhbərliyinin, ictimaiyyətinin Azərbaycanlıların məzarlarına qarşı vandal münasibətini Saral kəndinə yaxın olan Qursalıya da aid edir. Qursalı kəndinin əhalisinin sayına görə onun qəbirstanlığı müəyyən edilmişdir və müəyyən yerlər ayrılmışdır. Üç hissədən ibarət olubdur bizim kəndin qəbirstanlığı. Birincisi, Göyməmməd adını daşıyan bir kümbəzimiz var idi. Çox qədim bir kümbəz idi. Üstündə ərəb əlifbasının yazılar var idi. Bunlar kənddən biraz mərkəzi yola yaxın bir yerdə idi. İkincisi, böyüklüyünə görə əsas qəbirstanlıq kəndin qurtaracağında idi. Bizim böyük məktəb vardı, məktəbin yaxınlığında idi. Və üçüncü də həmin yerdə də dəfn üçün yer qalmadığına görə biraz kənarda bir qəbirstanlıq da yaradıldı. Doşancıq deyilirdi, ləqəbini belə deyilirdi. Doşancıq orada. Biz sonradan belə bir video çəkilir, sonra şəkillər gördük. Biz o qəbirstanlığı hər daşın əzbər bildik. Harada kimin qəbiri dayanır, hamısı Azərbaycan qəbirləri idi. Orada görürdük ki, məsələn, dağıdılmış qəbirlər var.
yazıları pozulmuş qəbirlər. Məsələn, Göyməmmədin, mən uşaq idim, onun künbəzinə gedəndə orada görürdü, hər şey oxunurdu. Biz bilmirdik ərəb dilini, oxunurdu, görürdü. Sonradan o şəkillərdə gördük ki, o dağıdır. O daş kitabələr yoxa çıxıbdır. Mən ümumiyyətlə abidələrlə məşğul olmuşam cavan vaxtlarımda, mən tikinti işçisiyəm. Ümumiyyətlə, qəbirsanlıq daşları tarixi abidələrin bir hissəsidir. Bu qəbir daşlarını ermənilər oradan tam etnik təmizləmə eləyəndən sonra o qəbir daşlarına zərər verməyə başladılar. Bu da yanlışdır. Bu şəkillərdə gördükcə görürdük, bu filan, məsələn, kəndin filan insanının qəbridir, bu, budur, budur. İnsanlar da çalışırdılar ki, öz əzizlərinin baş daşlarını mərmərdən eləsin, qırmızı mərmər, sonra qara mərmərə də biraz keçildi. Orada qəbirlərin üstündə olan daşların əsərəti yox idi. Yəni, indi onlar aparıblar, satıblar, başqa şey istifadə ediblər, nə eləyiblər? Bu da yanlışdır. Qəbirsanlıq müqəddəs bir yerdir. Etnik qəbir daşlarına toxunmaq, bu özü vandalizm əlamətidir, olmaz. Ermənilərin çəkib göndərdiyi videolardan və şəkillərdən biz açıq-aydın görürük ki, bizim qəbir daşlarımız əksəriyyəti sınıb, əksəriyyəti dağıdılıb, üzərində yazılar deməli, zərər görübdür və böyük hissəsi də yoxdur. Yəni, yox səviyyəsində olan bir hala gətirilibdir. Bu da biz ürək yanğısından bağırıb. Bizim əcdadlarımız bizim orada yatır, bizim onları belə sındırılmasını biz düzgün hesab etmirik. Yəni, buna erməni xisləti eləyir, amma biz onu düzgün hesab etmirik. İndi bütün Qərbi Azərbaycanlılar, o cümlədən də Saral və Qursalı sakinləri böyük ürək yanğısı ilə qayıdanda oradakı qəbirlərin heç olmasa boş yerinə toxunmaq arzusundadırlar. Biz çox təəssüf hiss edirik ki, bizim qəbirsanlığımızı elə olsun mənim nənəmin, anaqızın baş daşını və eləcə də bizim bütün orada yaşayan azərbaycanlılarımızın baş daşlarını, qəbirsanlığımızı çürüyüb tökmələri, baş daşlarını hala salmağı bizə çox pis təsir edir və mən şəxsən öz adımdan pis qarşılayıram. Ora bizim qədimi torpağımızdır, o bizim torpaqdır. Onlar ermənilər o yerləşsə də, sonra da nə olsa da bizim torpaqdır. Bu zaman gələcək biz ora gedəcəyik.